Məcli səncəm olan aşqasların avadı haqqında Peyğəmbər və Ali Peyğəmbərə salavat zikredir. Allahümə səli Allah, Muhammed və Ali. La havla və la quvvətən illə billah, əl-aliyyəl əzim. Elhamdülillahi-ləzi cəaləl-həmdə mifahən lezəkrih. وسببا للمزيد من فضله ودليلا على آلائه وأزمته ثم الصلاة والسلام على سيدنا ونبينا أبي القاسم المصطفى محمد صلى الله عليه وسلم وعلى أهل بيته الطاهرين واللعن على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي عمري واحلل عقدة من لساني يفقه قولي قال الله الحكيم في سورة العنكبوت أحسب الناس أن يتركوا أن يقولوا آمنا وهم لا يفتنون صدق الله العلي العظيم Məclis İmam Hüseyin əleyhissalam məclisidir. Bugünkü söhbətimiz İmam Hüseyin əleyhissalamı Kərbəlaya çağıran və sonra İmam Hüseyin əleyhissalama qılınc çəkib və yaxud sakit duran və yaxud tamaşa eləyən şəxslərin barəsindədir. Tarixdə heç bir padişaha, heç bir hakimə o qədər məktubu ki, İmam Hüseyin əleyhissalama göndərmişdilər, gəlməyib. Heç bir şaha, heç bir padişaha o qədər dəvəti ki, İmam Hüseyin əleyhissalamdan olmuşdu, olmayıb. Görəsən, hansı səbəblər, hansı illətlər səbəb oldu ki, İmam Hüseyin əleyhissalamı Kərbəlaya dəvət edən şəxslər imama qılın çəksinlər. Bu dəvətlər müharibəyə çevrilsin. Görəsən, İmam Hüseyin əleyhissalamı Kərbəlaya dəvət edən şəxslər niyə görə onun arasında durmadılar? Niyə görə sakit durdular, tamaşa elədilər? Bir hadisə vücuda gəlmək üçün ehtiyacı var. Bir zamana ehtiyacı var, bir də məkana ehtiyacı var. Hər bir hadisənin bir zamana ehtiyacı var, bir də məkana ehtiyacı var. Eyni ilə təkrar olunmur. Eyni ilə ki, tarix təkrar olunmur, amma tarixin oxşarı mümkündür təkrar olunan. Alimlər misal vururlar, tarix bənzir bir qatara. Necə bir qatarın vaqonları bir-birlərinə oxşuyur, onun içindəki insanlar fərq eləyir. Biri müəllimdir, biri ustadır, biri fəhlədir, biri şagirddir. Vaqonlar eynidir, amma onun içində oturan şəxslər müxtəlifdir. Tarix mümkündür oxşarı təkrar olunmaya, eyni təkrar olunmaya, amma oxşarı təkrar olunur. Görəsən, Peyğəmbərə dəyər verən şəxslər, bir zaman ki, Peyğəmbərin arxasında gedən şəxslər, hələ Peyğəmbərin rihlətindən yarım əsr keçməyib. Bunlar Peyğəmbərə arxı çevirdilər. Bunlar Peyğəmbərin balasını qətlə yetirdilər. Peyğəmbərə dəyər verən şəxsiyyətlər niyə görə Peyğəmbərə arxı çevirdilər? Tarixdə həmişə yaxşı insanları qoyublar qırağa. Quran buyurur, tarix boyu həmişə nə qədər yaxşı insan olub, silirlər onları. Misal vururum sizə. Firon, innəhu, Quran-ı kərim buyurur, innəhu kanə minəl mufsidin, zalim bir hakim. Fəstəxət fə qovməhu, qovmunu da saxlamışdı cəhalətdə. Ölkə